Laçın şəhəri bütün Laçın rayonu kimi bütün başqa işğal altında olmuş yaşayış məntəqələri kimi erməni vandalizminə məruz qalmışdır. Erməni vandalizminin təzahürləri hər bir kənddə, hər bir şəhərdə var. Ağdam şəhəri tamamilə yerlə yeksan edilib. Füzuli şəhəri də həmçinin, Cəbrayıl şəhəri də, bütün kənddə. Bəzi yerlərdə, o cümlədən Laçın şəhərində ermənilər qanunsuz məskunlaşma aparmışlar. Ermənistan və daha çox xaricdən, Suriya və Livandan erməni əsilli insanları burada gətirib qanunsuz yerləşdirmişdir. Bu hərbi cinayətdir. Bütün beynəlxalq konvensiyalarda hərbi cinayət kimi təsbit edilir və bu cinayət dünya ictimaiyyətinin gözü qarşısında başlayır. Laçın şəhərinin böyük hissəsi tamamilə viran qoyulub dağıdılır. Ancaq yenə də bəzi yerlərdə qanunsuz məskunlaşma aparılmışdır. Dünya ictimaiyyəti, beynəlxalq təşkilatlar, o cümlədən bu məsələ ilə birbaşa məşğul olan Minsk qrupunun həmsədrləri buna sadəcə olaraq göz yumurdular. Halbuki dəfələrlə bu mənzərəni görürdülər. Dəfələrlə bax bu yoldan Ermənistandan Qarabağa, Qarabağdan Ermənistana gedərək görürdülər ki, burada qanunsuz məskunlaşma aparılır. Görürdülər ki, Azərbaycan toponimləri sıradan çıxarılır. Görürdülər ki, bizim tarixi qədim Azərbaycan torpağı olan Laçın erməniləşdirilir. Burada qanunsuz məskunlaşma aparılır. Ancaq buna göz yumurdular. Sanki bununla razılaşırdılar. Biz isə Azərbaycan xalqı bununla heç vaxt razılaşa bilməzdik. Və hər dəfə mən deyirdim ki, heç vaxt imkan verə bilmərik ki, bizim torpağımızda ikinci erməni dövləti yaradılsın. Laçın rayonunun və Laçın şəhərinin işğaldan azad edilməsi bir də demək istəyirəm, tarixi hadisədir. Bütün bizim şanlı vətən müharibəmiz, şanlı tariximizdir. Ancaq Laçın və Kəlbəcər rayonlarının xüsusi strateji əhəmiyyətini nəzərə alaraq çətin relyefi, ağır, soyuq iqlimi nəzərə alaraq azad edilməsi xüsusi əhəmiyyət kəsb edir. Laçın və Kəlbəcər rayonları 1990-cı illərin əvvəllərində işğal olunarkən faktiki olaraq Ermənistanla Qarabağ arasında coğrafi bağlantı yaradılmışdır. Laçın rayonu 18 may 1992-ci ildə, Kəlbəcər rayonu 1993-cü ilin aprelin əvvəlində işğal altına düşmüşdü və beləliklə ermənilər öz arzularına çatmışdı. Və hesab edirdilər ki, onlar bu torpaqlarda əbədi yaşayacaqlar. Hesab edirdilər ki, buna nail olacaqlar. Və görürdülər ki, onlara himayədarlıq edən bir neçə ölkə, onların cinayətlərinə göz yuman, bu məsələlə bilavasitə məşğul olan təşkilat buna biganə qalır. Sanki bunlara bəraət qazandırır və daha da azğınlaşırlar. İşğalın ilkin mərhələsində bütün bizim yaşayış məntəqələrimizi dağıtmışlar. Ancaq sonraki hiss etdilər ki, artıq bunların cinayəti cəzasız qalır, başladılar burada qanunsuz inşaat işlərini. O cümlədən Laçın şəhərində, o cümlədən Zabux, Sus kəndlərində. Onu da bildirməliyəm ki, Laçın şəhəri ilə birlikdə 26 avqust tarixində Zabux və Sus kəndləri də işğalçılardan azad edilmişdir. Yəni, bütün bu tarixi biz heç vaxt unutmamalıyıq. Biz şəhərlərimizin canı, qanı bahasına, qəhrəman əskər zabitlərimizin fədakarlığı sayəsində bugün bu torpaqlardayıq.